Salam dostlar, hər birinizi salamlayıram kanalımda. Xoş gəlmisiniz. Kimsə təsadüfən rast gəldisə belə, sizə salamlayıram. Qulaq assaz yəqin ki kainat sizə nəsə demək istəyir mənim ağzımdan. Boş yerə rastlaşmadınız bu dəqiqə bu videoya. İstəyirəm bugün sizə belə bir açım eləyim. Birinci hə yox cavablarından başlayacağam. Bugün çoxlu açımlar eləmək fikrim var. İzləsəz yaxşı olar. Maraqlıdırsa əlbəttə ki, izləyərsiniz kanalı. 3 variant qoyacağam. Hə yox cavabına baxacağıq birinci. Arzu tuta bilərsiniz və yaxud da hər hansısa bir probleminizi düşünə bilərsiniz. Sonuç hə və yoxla bitsin. 3 variant qoyacağam dostlar. 1 2 3. Tutun fikrinizi, arzunuzu və yaxud da mən baxın, birinci variant budur, 2 budur, 3 də bu var, budur dostlar. Və mən birinci variantdan başlayıram. Bəli, burada hə cavabıdır dostlar və burada çoxlu şanslar da var və bəlkə də xarici ölkəyə getdiniz bəziləriniz. İkinci variant da çox böyük ehtimal ki, hə cavabıdır və burada da yeni başlanğıclar görürəm. İdeyalar, yeni başlanğıclar. Üçüncü variant da 100% hədir. Əsasən də sevgiyə aid kimsə nəsə tutmuşdusa 100% hədir burada. Burada da yadınızda saxlayın. Nəsə bir seçim eləyəsi olsa qarşı tərəf və yaxud da siz, ancaq burada sevdiyi insanı seçəcək insan. Ümumiyyətlə nə sual tutmusunuzsa, üç variantın üçünə də hə cavabı çıxdı dostlar. Bu qədər hələlik, amma yeni açımlar edəcəm. İzləmədə qalın, maraqlıdırsa kanalım. Əlaqə saxlamaq istəyən və yaxud da şəxsi açım istəyən mənim bəzi videolarımın altına girə bilərsiniz. Orada mən öz WhatsApp nömrəmi yazmışam. Zəngləri qəbul eləmirəm, ancaq WhatsApp-a yaza bilərsiniz dostlar. Bu qədər. Çox sağ olun.